Hörmətli Xırdalan şəhər sakinləri, böyüklərdən kiçiklərə hər kəs. Bu istiqay günlərində öz maraq dairənizi artırmaq istəyirsinizsə və gününüzü daha səmərəli istifadə etmək istəyirsinizsə, bizim kitabxanamıza gəlib, burada maraqlı kitablarla tanış olub, öz gününüzü daha səmərəli keçirdə bilərsiniz. İstirahətə getməmisinizsə, necə istirahət etməyinizi düşünürsünüzsə, o zaman Xırdalan şəhərində yerləşən mərkəzi kitabxanamıza üz tutun. Kitabxanamızın zəngin fondu, maraqlı kitabları ilə yaxından tanış olmağa, Güləriz və Mehriban əməkdaşlarımız sizə yaxından köməklik göstərəcəklər. Beləliklə siz yayı mütaliə ilə keçirdiyib, gələcəyinizi daha zəngin edəcəksiniz. Unutmayın ki, mütaliə insanları bilikli, söhbətçi və hazır cavab verir. Əziz oxucularımız, her birinizi kitabxanamızda gözləyirik.